Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində 569-dan Marşrutun yolunda Qurtuluş kompleksinə yaxın bir yerdə yeri hündürdə belə bir iki otaqlı geniş həyətli və ən əsası tam kubçalı, yəni evin də torpağında sənəti var. Belə bir iki otaqlı həyət evdə qədəm edirəm sizlərə. Kombi çıxış xətti bu hissədə qoyulub. Evdə bir qədər əvvəl yaşayış olub. Yəni bu evin kombisi olub, hal-hazırda götürülübdür. Amma evdə radiatorlar var. Gördüyünüz kimi pəncərlərin, məhəccərləri, yəni raşotkalar da qoyulub, dəmir qapısı var. Gördüyünüz o kondisioner qalacaq. Həyət çox genişdir. Qaz, su, işıq və kanalizasiya var. Qiymət video görüntünün məlumat yerində nəzər salıb baxa bilərsiniz. Qiymətlə bağlı endirimdə evə baxdıqdan sonra sahibi tərəfindən deyiləcək. İki otaqdır, mətbəxə ayrıdır. Və ən üstün cəhətlərindən biri odur ki, evin hamam otaqları ayrı-ayrıdır. İstədim mən hamam otaqlarını göstərim sizlərə. Geniş ölçüdə hamam otağıdır. Gördüyünüz kimi rahat şəkildə hərəkət eləməkdə olur. Dəhlizi genişdir. Gördüyünüz soyutma sistemi kondisioner qalır. Evin telefonudur, internetidir, var. Ətraf tam yaşayışdır. Bir də təkrar söyləyim ki, Qurtuluş kompleksinə yaxındır. Qurtuluş 90 kompleksində də məktəb bağça var. Stadionlar tərəfə düşür. Və burada da bizim mətbəximizdir. Evdə nə görəcəksiniz, hər biri qalır. Yəni, gördüyünüz əşyalar, mebellər, hamısı qalacaq. Qiymətə daxildir. Əlavə heç bir şey qoyulmayacaq. Qaz hissəsidir, görürsünüz, aspiratordur, su krantıdır, hamısı var. Mebel az da olsa işlənib. Burada bizdə qonaq otağı tipli belə bir yerdir. Yəni, hal-hazırda əvvəlki sahibi buranı qonaq otağı kimi istifadə edib. Bir dönə əvvəldə dediyim kimi, radiatorları var, pəncərəsi var. Kubiklə tikilib, naxt satılır. Döşəmə taxta poldu. Dəhlizi ümumi görünüşünü göstərim. Dəhlizi genişdir. Və yataq otağını göstərəcəm. Evin içi kubçada 45 kvadratdır. Bu gördüyünüz taxta qalacaq. Buranın özünə ayrıca 2 dənə pəncərəsi var. Və bu dolab, şkafda qalacaq. Qiymət video görüntünün məlumat yerindədir. Nəzər salıb baxa bilərsiniz. Naxt satılır. Sənətlidir, qubçalıdır, qanunla tələbəli alqı satıq olacaq. Alan kimi dəhlə köçüb, evə qeydiyyətə düşmək mümkündür. İnstagram, YouTube kanalımıza abunə olmağı unutmayın.